Salamlar. Bugün finala hazırlaşırıq seriyasının 5-ci bölümü ilə qarşınızdayım. Bugün 2021-ci ilin UFO final suallarını müzakirə edəcəyik. Aşağı yaş qrupu sualları bu cürdür. Yuxarı yaş qrupu sualları isə bu cür olacaq. Həmçinin də hər zamanki kimi bu PDF-i siz aşağıda Drive linkindən yükləyib istifadə edə bilərsiniz, sualları işləyə bilərsiniz. Gəlin keçək suallara. Suallara keçməzdən öncə bir dəqiqəlik bir şey elan etmək istəyirəm. Step Up kursu ilə bərabər gələn həftənin bazar günü, yəni gələn həftənin 6 bazar günü 11-12 aprel, yəni RFO-nun əsl imtahanından bir həftə qabaq əyani şəkildə RFO sınağımız olacaq. Real sınaq olacaq. 3 saat vaxt, 3 dənə sual. Daha ətraflı məlumat almaq istəsəniz, Instagram postunu aşağıda paylaşaram linkin. Həm də əlaqə nömrəsi də burada verilib. Siz də əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz. Sınağın sualları mənə məxsusdur. Yəni real imtahanda iştirak etməzdən qabaq siz də gəlib iştirak edib öz bacarığınızı sınaya bilərsiniz imtahan öncəsində. Həm AYQ 1-ci sual, həm də YYQ 1-ci sual bu formadadır. Hər ikisini də birlikdə izah edəcəm, çünki asan və oxşar kateqoriyadandırlar. 23 faktorial və 47 faktorialın hasilinin tam kvadrat olması üçün ən az neçə vurğu silmək lazımdır. Yəni bunlardan neçə dənəsini ən az silsək, bu ifadələr tam kvadrat olar. Gəlin hər birini sadə ədədlərin hasilləri şəklində yazaq və onların qüvvətləri kimi yazaq. Deməli, bu cür hər iki faktorial da vurğularına ayrılır sadə ədədlərin şəklində, hasili şəklində. İndi bizə maraqlıdır ki, hansı ədədlər silməliyik ki, tam kvadrat yaransın. Tam kvadratın yaranması üçün qüvvətlər cüt olmalıdır. Deməli, tək qüvvətlər bizə problem yaradanlardır. Cütlərə dəymirik, çünki onlar tam kvadrat yaratmaqda iştirak edir. Bizə maraqlıdır 2/9, 3/9, 7/3 azaldaq. Bir də 13, 17, 19, 23-ü aralaşdıraq. 13, 17, 19, 23 hər biri ayrı-ayrılıqlı tək başına ayrılmalıdır. Çünki sadə ədədlərdir və tam kvadrata mane olurlar birinci sual üçün. Ona görə də 4 dənə ədəd buradan gələcək. Daha sonra bu 3 ədəd üçün 1, 2, 3 maksimum sayda, yəni bunları birləşdirib birbaşa aradan çıxarmaq istəyərdik, könül istərdi. Amma 2 vur 3 vur 7, 6 vur 7, 42. 42 bizim hasildə iştirak eləmədiyi üçün 42-ni birbaşa çıxara bilmirəm. Yəni bir səfərdə, yəni bir dənə ədəd silməklə bunu tam kvadrat eləyə bilmirəm. Ona görə də bir səfərdə mümkün olmadığı üçün 2 dənə ədəd birdən aradan çıxarıram. Yəni 3/9 ilə məsələn 7/3-ü, yəni 3 vur 7-ni çıxarsam, 21-i çıxarsam 3/9 dönüşəcək 3/8-ə, 7/3 dönüşəcək 7/2-yə. Hər ikisi də tam kvadrat olacaq. Bir dənə də 2-ni çıxardıram. 2 də dönüşür olur 2/18. Deməli 21, 2 və bu sadə ədədlərin hamısını siləriksə 6 ədəd silməklə bunu tam kvadrat edə bilərik. Daha azı mümkün deyil, çünki 5 dənə ədədlə silmək, 5 ədədlə silmək üçün bizim 42-miz olmalı idi. O da yoxdur. 6 birinci sualın cavabıdır. Oxşar məntiqlə yuxarı yaş qrupu daha asandır. 6 dənə sadə ədəd burada var. Bunlardan aralaşmalıyıq. Qalan qüvvətlərin hamısı cütdür. 13 ilə 3-ün qüvvətlərindən başqa 3 ilə 13-ü birləşdirib 39-a əgər aradan çıxarsaq, 39 və bu ədədlər birlikdə cəmi 7 ədəd silməklə bu ədədi tam kvadrat eləmək olar. Hər ikisi də asan sual idi. Gəlin keçək aşağı yaş qrupu ikinci sualına. Elə n natural ədədi tapmaq olarmı ki, 8/n/47 ifadəsi sadə ədəd olsun? Birinci də n-i yoxlayıb görə bilərsiniz ki, bu ədəd sadə ədəd olmur. Amma birinci rahat olan bir hissəni göstərmək istəyirəm. n cüt olarsa, bu ədəd həmişə 3-ə bölünür. Çünki 8/n üstəgəl 47 bərabər olacaq nəyə? 8/n-in yerinə -1/n üstəgəl 47 yazarıq. -1/n də n cüt ədəd olanda bərabər olacaq 1/47, yəni 48. O da bərabər 0 mod 3 olar. Bunun hamısı mod 3-də keçir. Deməli, n cüt olanda bu ədəd 1 qalıq verir. 1/47 3-ə tam bölünür deyə n cüt olanda ödənir. İndi n tək hallarını yoxlamaq üçün, yəni n tək olanda niyə sadə ədəd olmur, onu yoxlamaq üçün n-in tək olduğu bəzi qiymətlərə birlikdə baxacağıq. Deməli, n-in bəzi tək hallarını yoxlayırıq. Yəni sadə ədəd olmamasının səbəbini araşdırırıq intuisiya ilə. n1 olanda 5 vur 11 olur. n3 olanda 559 olur. O 13-ə bölünür. 13 vur 43 kimi. Yenə
rahatlıq üçün, yəni dəqiq əmin olmaq üçün n5 olanda 5 vur 6'ın 563 olur bu ədəd. n7-dən yoxlayırıq ki, 13'ü də təsdiqləyək və n7-ni yoxlasanız, biraz uğraşsanız, biraz vaxtımız aparacaq. 2 milyon 97 min 199 ədədi 13 vurulsun bu ədəd kimi yazıla bilir. Yəni biz buradan şübhələnirik ki, bəzi n-lər üçün ədəd 5'ə bölünür, bəzi n-lər üçün də ədəd 13'ə bölünür deyə bu ədəd sadə ədəd ola bilmir. Bu şübhəmiz yarandığına görə indi biz bunu isbat edə bilərik. Deməli, hansı n-lər üçün ədəd 5'ə bölünür? N 4k plus 1 olanda. İddiamız odur ki, n 4k plus 1 olanda 5 bölər 8 üstü n üstü gəl 47-ni. Gəl isbat edək. Deməli, 8 üstü 4k plus 1 bərabərdir nəyə? Daha sonra 47. 4k plus 1 buradadır. Üstü gəl 47. Mod 5'də baxacağıq. Amma birincisi, bunu biraz yazaq. 8 vurulsun. 64 üstü 2k kimi. Üstü gəl 47. İndi mod 5'də baxsaq. Bu verəcək 3. 64'ün yerine mənfi 1 üstü 2k yaza bilərik. 47'nin yerine də yaza bilərik 2. Mənfi 1 üstü 2k cüt ədəd olduğu üçün 1 olacaq. 3 üstü gəl 2, 5. 0 mod 5 verər. Yəni biz ispat elədik ki, n 4k plus 1 şəklində tək ədəd olarsa 5'ə tam bölünür. İndi ikinci iddiamız odur ki, 4k plus 3 formasında olarsa bu ifadə 13'ə bölünər. 8 üstü n üstü gəl 47, 13'ə bölünər. Gəlin iddiamızı yenə ispat edək. 8 üstü 4k plus 3 üstü gəl 47 bərabərdir. Gəlin bu 8 3'ü necə ayıraq? Ayıraq 8 vur 64 kimi. Üstü 64 üstü 2k yazaq. Çünki tək olsalar daha yaxşıdır mod 13'də. Üstü gəl 47 kimi. Burada da maraqlı söhbət odur ki, yenə oxşar məntiqi ilə 64 verəcək mənfi 1 mod 13'də. Çünki 65 13'ə tam bölünür. Bu da verəcək. Gəlin yazaq. 8 vurulsun. Mənfi 1 vurulsun. Mənfi 1 üstü 2k. 2k. Üstü gəl. 47 mod 13'də nə verir? 13, 26, 39. 39 da çıxanda bundan 8 qalır. Deməli, yenə baxırıq mod 13'də. Bu oldu 1. Çünki üstü cüt ədəddir. Bu mənfi 8 yaratdı. Mənfi 8'imiz var. Müsbət 8'imiz var. Bu bərabərdir 0 mod 13 olur. Və isbat tamamlanır ki, əgər n tək ədəddirsə 4k plus 3 olanda 13'ə, 4k plus 1 olanda 5'ə bölünür. N cüt olanda isə mod 13'də 0 verir. Deməli, bu ifadə heç vaxt sadə ədəd olmur. Gəlin keçək növbəti sualımıza. Belə bir ifadə veribdir. Bərabərsizlik isbat edin soruşur ABC həqiqi ədədləri üçün. Fikir verirsinizsə, yəni bu 7-ci qüvvət kökün bir mənası yoxdur. Böyük ehtimalla. Çünki bunu ədədi ortəndəsi orta edib, nətərsə ixtisarlardan sonra kök altında 3 vurulsun kök altında 1 qalacaq. Nə bilim, nə qüvvətində. Bu da 3'ə bərabər olacaq. Yəni bu 7 çaşdırmaq üçün verilibdir. Qorxuducu eləmək üçün sualda verilibdir. Bəs istədiyimiz şey nədir? İstəyirik ki, elə ədədlər alınsın ki, bir-birinə ədədi ortəndəsi orta ilə vuranda ixtisar geçsinlər və cavabda 3 alınsın. Çünki 3 dənə ifadəmiz var. İspat edə bilərik. Biz indi çalışacağıq onu ispat edək. Gəlin birinci ifadəni toplayaq. Yəni birləşdirək toplayaq. B üstü gəl C, A üstü gəl C, A kvadrat C, A kvadrat üstü gəl AC. Yəni kəsirləri birləşdirən də alınır. B vurulsun B üstü gəl C deyir. B kvadrat üstü gəl BC. Burada maraqlı bir şey deyirəm. AC ilə BC-ni birləşdirirəm. Alınır C vurulsun A üstü gəl B. Yəni mənə lazım olan vuruqlardan biri. A kvadrat B kvadrat üçün isə A kvadrat B kvadrata, məsələn, istəsəz titu eləyə bilərsiniz ki, bu ifadə böyük bərabərdir 2-də A plus B-nin kvadratından. Yəni istəsəz kvadratik orta ədədi ortadan da tapmaq olar və yaxud da bu cür titu eləyib bunu tapmaq olar. Titunu tətbiq eləsəm, bu ifadə böyük bərabər olur nədən? B üstü gəl C, A üstü gəl C. Mən bunu niyə tətbiq edirəm? Çünki mənə A üstü gəl B, A üstü gəl C, B üstü gəl C kimi ədədlər maraqlıdır ki, bir-birlərini ixtisar eləyə bilsin. Ədədi orta, həndəsi ortadan sonra. 2-də A plus B-nin kvadratı. Üstə gəlinsin, AC ilə BC-ni birləşdirdim. C vurulsun, A plus B alındı.
Daha sonra bunda da A plus B var. Bunda da A plus B var. Bir de bu 2'dən qurtulmaq üçün məxrəc surəti 2-yə vururam ki, rahat olsun. 2-də B üstə gələcək. A üstə gələcək. Bu 2 buna da vurulur. Burada 2C alınır. A plus B'ni çölə çıxardıram. Bir dənə A plus B'miz qalır. A plus B plus. Bir dənə də 2C'miz qalır. Üstə gəl 2C. Deməli, mənim ifadəm həqiqətən də ürəyim istəyən kimi bir-birlərini ixtisar apara biləcək ədədlərə dönüşdü. İndi bu 3 ədəd üçün də bunu tətbiq eləsək, yəni bu formanı tətbiq eləsək və ona ədəd ortəndə sort eləsək, yəni sol tərəfə ədəd ortəndə sort tətbiq eləsək bu ifadələrə nə baş verəcək? Yuxarıda hər birindən A plus B-dən bir dənədir, aşağıda B plus C, A plus C-dən 2 dənədir. Bir-birlərini ixtisar edəcəklər. Deməli, ədəd ortəndə sort eləsək, bir də 7-ci qüvvətlərdə deyə 21-ci qüvvətə dönüşəcək birləşib. Çünki 7-lər birləşir, bir də kub kök altına alırıq 21-ci qüvvətdə. Yuxarıda alınacaq şeylər nədir? Yuxarıda A plus B, B plus C, A plus C-lər ixtisar gedir hərəsi, aşağıdakının bir dənəsi ilə. Yuxarıda qalır sadəcə bu ifadələrin hasili. Onların hasilini böyük hasil işarəsi ilə, böyük pi ilə göstərirəm. A plus B üstü gəl 2C kimi. Aşağıda qalan ədədlər isə 2 vur 2 vur 2, yəni 8. Bir də bunların hərəsindən bir dənə qalacaq. Çünki bunlardan 2 dənə idi. Hərəsi bir dənəsi ilə ixtisar getdi. Pi vurulsun A plus B-lərin hasili qalacaq. 3 dənə ədəd bundan, 3 dənə ədəd bundan. İndi bəs necə eləyək ki, bu ifadə birdən böyükdür göstərək? İstəsəz A plus B, B plus C, A plus C, X, Y, Z deyə bilərsiniz. Onda daha rahat görünür. Amma birbaşa göstərmək olar ki, biz burada C-nin birin A ilə, C-nin birin B ilə qruplaşdırsaq, yəni gəlin qıraqda yazım. A üstü gəl C ilə B üstü gəl C-ni qruplaşdırsaq və buna bir dənə ədədə ortəndə sort eləsək, belə qrup formasında. Çünki bərabər ola bilərlər, ikisi eyni şeydir. 2 kök altında A plus C, B plus C yaranar. Və bunu 3 dənə ədədin üçünə də tətbiq eləyəndə ədədlər bir-birinə vurulur və ifadə nədən böyük bərabər olur? 8 vurulsun böyük pi A plus B-lərin cəmindən. Səbəbi nədir? Çünki bundan 3 dənə ədədin üçü də tətbiq eləsək, yəni 3 dənə bundan var. 3 dənə bunu tətbiq eləyəndə A plus C-dən 2 dənə yaranacaq, B plus C-dən 2 dənə yaranacaq, A plus B-dən 2 dənə yaranacaq. Vuranda bir-birlərinə kökü məhv eləyəcəklər. 2-lər də vurulanda 8 alınır. Yuxarıda 8AB yaranır. Aşağıda da 8 dənə pi AB-miz var. Və bunlar ixtisar gedirlər. Deməli, bu kökün hamısı nəymiş? Böyük bərabərdir. 1 olur. Qabaqda da 3-ümüz var idi. Deməli, bütün ifadə 3-dən böyük bərabərdir. Ümid edirəm aydınlaşdırıcı olmuşdur. Sadəcə bu ifadə nədir? 1-dən böyük bərabər olduğunu göstərin. Əgər X, Y, Z ilə əvəz eləsəydik A plus B, B plus C, A plus C-ni, siz belə bir şey alacaqdınız. X plus Y, Y plus Z, X plus Z bölünsün 8X, Y, Z. Və siz ispat eləməlisiniz ki, böyük bərabərdir 1-dən. Bunu da ədəd ortəndə sorta ilə elədiyimiz kimi edib, məsələn, bitirə bilərsiniz. Bərabərlik halında qeyd eləməyi unutmuruq. Hardan bərabərlik halı gələ bilər? Yəni, ABC-nin 1-ə bərabər olduğunu bilirik. ABC-nin bir-birinə bərabər olduğunu bilirik. A bərabərdir, B bərabərdir, C. Yəni, o da hardan gəlir? Bax, bu ədədlər bir-birinə bərabər olmalıdır. Və yaxud da nə bilim, A plus C ilə B plus C-yə ədəd ortəndə sort eləmişik. Deməli, A ilə B bərabər olmalıdır. Və bu da bərabərlik alımız. Məsələ bitir. Gəlin keçək növbəti sualımıza. Belə bir lövhə sualı verilib. Lövhədə 1, 1, mənfi 1 yazılıbdır. Deyir, istənilən ABC ədədi yazılanda birinə toxunmuruq. Məsələn, C-yə toxunmuruq. Onun yerinə A ilə B-nin yerinə 2A plus C, B çıx C bölü 2, bir də C-ni saxlayıb yazırıq lövhəyə. Yəni, biz bunu zaten bir neçə yolla eləyə bilərik. Amma deyir ki, bu addımı, əməliyyatı eləyəndən sonra nə vaxt eləyirsiniz eləyin, həmişə lövhədə ən az bir dənə mənfi ədəd qalacaq. Və bizdən bunun isbatını istəyir. Bu tip sualların, yəni lövhə suallarının bir çox həlli var, yəni fərqli növləri var. Bu invariant məsələlərindən biridir. İnvariant. İnvariant nədir? Yəni, neçə dənə addım eləyirsiniz eləyin, bax, deyir ki, ən az bir mənfi ədəd lövhədə qalacaq. İnvariant deyir ki, hansı addımı eləyirsən elə, həmişə nəsə dəyişməyən bir şey var. Ədədlərə də bağlı belə bir şey var ki, nəsə dəyişmir. Məsələn, o ola bilər ki,
ədədlərin cəmi heç vaxt dəyişmir lövhədə əməliyyat eləyindən sonra. Bəlkə ədədlərin hasili dəyişmir. Bəzi nümunələr keçmişlərdən gördüyümüzə görə ədədlərin tərslərinin cəmi dəyişmir bəzən. Yəni belə şeyləri axtarmaq lazımdır. Yəni bu sualın intuisiyası heç cürə lövhəyə ədəd yazmaqla gəlmir. Bu sualın intuisiyası ancaq bu invariantlardan hansısa birini tapmaqla gəlir. Yəni başqa variantlar da ola bilər, o ayrı. Mən sizə birbaşa göstərəcəm ki, əgər lövhədə ABC yazılıbsa, fərqi yoxdur, nə əməliyyat eləyirik. AB, BC, AC cəmi heç vaxt dəyişmir. Yəni bu invariant olacaq, qalacaq. Birinci bunu isbat edəcəm. Tamam. Lövhədə ABC yazılanda AB, BC, AC dəyişmirsə, onda mən göstərməliyəm ki, bir əməliyyat sonra da dəyişməyəcək. Yəni 2A plus C, B çıx C bölü 2 və C ədədi üçün bunların ikili-ikili hasillərinin cəmi, necə burada olduğu kimi, bunların da ikili-ikili hasillərinin cəmi də dəyişməyəcək, buna bərabər olacaq. Gəlin ispat eləyək. Deməli, 2A plus C ilə B çıx C-ni bir-birinə vuranda alınacaq AB, 2A-nı buna vururam birinci, çıxılsın AC, üstə gəlinsin, bir də C-ni buna vururam, 2-də BC çıxılsın C kvadrat bölü 2. Daha sonra bu birinci ədəddir. Belə bir sistem tənlik kimi quracam. Sonra bu ikisini vurduq. Sonra 2A plus C ilə C-ni vursaq alınar 2AC üstə gəlinsin C kvadrat. B çıx C bölü 2 ilə C-ni vuranda isə 2BC çıxılsın C kvadrat alınır. İndi bunları toplasam nə baş verir? Burada C kvadrat bölü 2 mənfisi var. Burada C kvadrat bölü 2 mənfisi var. Burada müsbəti var. Bunlar toplananda islah olurlar. Gözəl. Bu mənfi AC ilə də müsbət AC gedir. Bir dənə AC qalır burada. AB, AC, BC-nin cəmi də AB, BC, AC-dir. Deməli, lövhədə hansı əməliyyatı eləyirsiniz eləyin. Yəni bir əməliyyatdan digərinə keçəndə ən adicə göstərdik ki, heç vaxt AB, BC, AC cəmi dəyişmir. Onda məsələdə nə qədər əməliyyat eləyək, AB, BC, AC cəmi sabit qalır. İndi isbat edək ki, AB, BC, AC cəmi müsbət ola bilməz. Çünki məsələnin başında yazıb 1, 1, mənfi 1 yazılıb lövhədə. Deməli, AB, BC, AC cəmi dəyişməyəndə, yəni 2 dənə ədədin ikisi müsbət olacaq 1, 1. Qalan ədəd 2 ədəd isə 1 vur mənfi 1, 1 vur mənfi 1 olacaq. Yəni 1 üstə gəlinsin, mənfi 1 üstə gəlin, mənfi 1 bərabər mənfi 1 olacaq. AB, BC, AC-nin qiyməti. Hər zaman bu dəyişməyəcək. Bəs yaxşı, bu məsələni niyə bitirir? Çünki əgər lövhədəki ədədlərdən biri, ən az biri mənfi olmasa, belə çıxır ki, ABC hamısı müsbət olmalıdır. Böyük bərabərçi 0 olmalıdır. ABC-nin hamısı müsbət olanda qiyməti mənfi 1 ola bilməz. Ona görə də məcburdur ki, ən az bir ədəd mənfi olsun. Ən az biri mənfidir ki, bu ifadənin qiyməti mənfi 1 olur. Və bununla da məsələ isbat olunur ki, heç vaxt bütün ədədlər müsbət ola bilməz. Çünki burada ziddiyyət çıxır ki, bütün hamısı müsbət olanda mənfi 1-dən böyük olardı. Asan görünə bilər, amma yəni, bayağı bir vaxt aparıcı bir sualdır ki, olimpiyada vaxtı siz bunu tapasınız. Amma yəni maraqlı bir yöntəmdir, klassik bir sual tipidir. Gəlin keçək AYG-nin son sualına. Deməli, sualın şərti bu cürdür. ABC bucaqlı üçbucaqdır. B bucağının tənböləni üzərində bunu düzəltməliyəm. Tənböləni üzərində T nöqtəsi götürülüb, diametri BT olan. Yəni şərt belə deyir. Axırda TX, TY bərabər olduğunu göstərin deyir. Mən sizə şəkli göstərəcəm. Onun üzərində müzakirə edək. Hər nə qədər şəklimiz mükəmməl olması da bu cürdür. Deməli, bir dənə BT tənböləni verib, mən uzadıb Y-də kəsişdirmişəm özüm. BT diametri olacaq şəkildə, yəni T verilibdir, o BT-nin diametri kimi götürüblər. Şəklin qəşəng olmamağına fikir verməyin, çünki biraz çəkmək çətindir. Amma biz onları doğru qəbul edib məsələni həll edəcəyik. Sonra deyir ki, A-dan keçən və bu çevrəyə P nöqtəsində toxunan, yəni bu kəsrli nöqtədə toxunan bir çevrə çəkirlər. A-dan keçir, P nöqtəsində çevrəyə toxunur və o həmin çevrə AC xəttin X-də kəsir. Oxşar məntiqlə C-dən keçən bu çevrəyə toxunan Q nöqtəsində bir dənə çevrə çəkirlər, o da AC-ni Y nöqtəsində kəsir. İndi isbat edin deyir ki, bu TX və TY bərabərdir. Maraqlı bir söhbətdən danışaq birinci. İki çevrə bir-birinə toxunanda nə baş verə bilər? Gəlin birinci bu tənbölənin qaydasını işarələyək.
Qırmızı ilə işarələyək, çünki xoşuma gəlir qırmızı. Beta kimi qeyd eləyək. Bu olsun 2 alfa. Çünki bir dənəsi üçün göstərsəm bəsdir. Deməli, əgər BT diametrdirsə, onda mən bu xətt haqqında bir şey bilirəm ki, bu 90-dır. Oxşar məntiqlə bu da 90 olacaq. Çünki diametri söykənən bucaqlar 90-dır. Şəklin pis olmağına fikir vermirik. 90-90 beta. İndi bizə maraqlıdır. İki çevrə bir-birinə toxunmağı nə deməkdir? Nə işimizə yarayır? Deməli, bunu istifadə eləmək üçün bir dənə toxunan çəkirik. Hansı ki, toxunma nöqtəsindən keçir. Və bunun üzərində işləyəcəyik. Toxunma xətti bizim nə işimizə yarayır? Əgər bir çevrə var, onun içində üçbucaq varsa və toxunan xətt varsa, bu ortada qalan bucaq ha tərəfə baxırsa, həmin üçbucağın içindəki o tərəfə baxan bucaq, bax bunlar bərabər olmalıdır. Belə bir qaydamız var toxunma ilə və üçbucaqla bağlı. Bu betadırsa, onda bu da beta olacaq. Oxşar məntiqlə, əgər bu Px-i çəksəniz və oxşar məntiqlə deyə bilərik ki, bu 2 alfa hara baxırsa, bu çöldə qalan toxunma bucağı da o tərəfə baxır. Bura olur 2 alfa. Deməli, biz bu bucağı tapa bilirik. Yəni, bu bucağı tapmamıza işimizə yarayır. Bu iki çevrənin bir-birinə toxunmağı. Bura olur neçə? 90 var, beta var, 2 alfa var. O da olacaq 90 çıxılsın 2 alfa çıxılsın beta. Və bu mənim nə işimə yarayır? Bu bucağı tapdım. Və bu mənim nə işimə yarayır? 90 çıx 2 alfa çıx betanı tapdım. 2 alfam var. Mən bu bucağı tapa bilirəm. Bura neçə olur? 2 alfa ilə 90 çıx 2 alfa çıx betanın cəmi 90 çıx beta olur. Şurada yazaq. 90 çıx beta olur. Və bu mənim üçün maraqlı bir xarakteristikadır. Çünki 90 çıx beta buradır. Fikir versəniz, bu bucağı da bilirik. Beta var, 90 var. Xarici bucaq olacaq 90 plus beta. Onu orada yazmayaq. Burada yazaq. 90 plus beta. Və bu mənə maraqlı bir xarakteristika verir. Normalda bu Y nöqtəsi yox idi. Mən BT-ni uzadıb Y-də kəsdirmişəm tənbələni. Və bura 90 plus betadır. Bura 90 çıx betadır. 4 bucaqlıdır və qarşı-qarşıyadır. Biz buradan tapırıq ki, 90 çıx beta ilə 90 plus betanın cəmi 180 etdiyindən P, X, Y, T saykilik çıxır. Yəni, xaricdən çevrə çəkmək olur. Oxşar məntiqlə siz bunu da çəkib və yaxud da olimpiadada deyə bilərsiniz ki, oxşar məntiqlə tapmaq olar ki, Q, T, Y, Y saykilikdir. Yəni, xaricdən çevrə çəkmək olur. Gözəl. Yəni, tək funksiyası bundan ibarət idi. Bu, toxunan çevrələri istifadə eləmənin. Və sual, Tx-in Ty-yə bərabər olmağı nə deməkdir? Gəlin çəkək xəttləri. Gəlin onu da başqa şeylə çəkək. Yaşılla çəkək. İkinci mərhələdəyik. Deməli, bu Tx-i çəkirəm və Ty-ni çəkirəm. İndi Tx əgər Ty-yə bərabər olsa nə olacaqdı? Bu bucaqlar bərabər olardı da, düzdür? Amma bu bucaqları biz tapa bilərik. Yəni, əgər, məsəl üçün, bu Ty, Tx-yə bərabər olsaydı, və bunu da çəkirəm, onda, necə ki Px-Yti saykilikdir, onda bu bucaq həm də bu bucağa bərabər olacaqdı. Oxşar məntiqlə, bu bucaq beta deyil, beta olan başqa şeydir. Oxşar məntiqlə bu bucaq da bu bucağa bərabər olacaqdı. İkisi də eyni qövsə baxırlar, baxın. Və Q, T, Y, Y saykilik göstərdik. Onda məsələni X-dan Y-dən uzaq tutub, əgər isbat edə bilsək ki, T, P, Y, T, Q, Y-yə bərabərdir, zaten tərsinə çıxır ki, bura ilə də bura bərabər olur. Məsələ bitər, saykiliklikdən. Yəni, bundan bu bərabər olur, bundan da bu bərabər olur. İndi biz isbat edəcəyik ki, Y, P, T bərabərdir Y, Q, T. İspat edəcəyik, hələ bilmirik. Onu da ispat eləmənin çox rahat bir yolu var. Deməli, biz buranı tapdıq nədir? 90 plus beta. Bu bucaq. Bu bucağı da tapırıq. Bura 90, bura beta. Bu da alınır 90 plus beta. Çox maraqlıdır. Hər ikisində TY xətti var. Yəni, PTY ilə əslində Y2K-nin oxşar olduğunu göstərəcəm. Deməli, gəlin yazaq. Y2TQ bərabərdir 90 plus beta və bu mənə həm də nə verir? YTP-ni verir.
Tamam, gözəl. Ortadakı bucağı bilirik. Hər ikisində TY var. Yəni TY bərabər TY var hər iki bucaqda. İndi mən göstərəcəm ki, əslində hər ikisində TQ ilə də PT bərabərdir. Bunu da isbat etmək çox rahatdır. Zaten bura beta, bura 90'dır. Burada 90 çıxır. Yəni bura 90 betadır, bura 90 betadır. Həmçinin də hər ikisində də BT xətti eyni olduğundan biz bunu kongruent olduğunu göstərə bilərik. Yəni biz bilirik ki, PBT kongruentdir BTQ və bu da bizə nə verir? Bizə verir ki, PT ilə TQ bərabərdir. PT ilə TQ bərabərdir. TY ilə TY bərabərdir. Hər ikisində eyni tərəfdir. Hər ikisində də bu iki tərəfin arasında qalan bucaq bərabərdir. Yəni bunu böyük istifadə edək. Onda buradan nəticə çıxır nə? PTY kongruentdir YTQ. PTY YTQ-yə kongruentdirsə buradan nə çıxır? Axtardığımız bucaqlar çıxır ki, TQY həqiqətən də bərabər imiş nəyə? TPY-yə. Hər ikisi də TY xəttinə baxdığı üçün TPY-yə də bərabər olacaq kongruentlikdən. Bu da ödənəndə dedik ki, məsələ qurtarır. Çünki bu ödənəndə bu xəttlərə bərabərdirlər həmin bucaqlar. Yəni bu xətt buna, bu xətt isə buna, bucaq buna bərabər olduğu üçün TXY TYX-a bərabər olur. Bərabər yanlı üç bucaqda da TX TY-yə bərabər olar. Bu həm də yuxarı yaş qrupu 3-cü sual idi. Yəni onu da paralelində həll eləmiş olduq. Gəlin keçək yuxarı yaş qrupunun suallarına. Birinci sualı və üçüncü sualı yuxarı yaş qrupundan elədik. İkinci suala baxaq. Deyir bu ifadə tam kvadrat olacaq şəkildə ABC ədədlərini tapın. Biz burada ancaq mod 8 istifadə edəcəyik və bir ədədin kvadratı 0, 1, 4, mod 8 verir. Və biz bu qaydanı istifadə edərək sol tərəfin bəzi hallarına baxacağıq. Deyək ki, A böyük bərabərdir, B böyük bərabərdir, C. Ümumiliyi pozmadan vlogda yaza bilərsiniz. Birinci baxırıq, hamısının 3-dən böyük olduğu hala. A, B, C böyük bərabərdir 3 olsa, sol tərəf verəcək nə? 3 mod 8 verəcək. Çünki ədədlərin hamısı nə olacaq? 8-ə tam bölünəcək. Və bu da fərqlidir nədən? X kvadratdan. Çünki 0, 1, 4 ola bilər. Tamam. C ən balaca ədəd olduğu üçün gəlin C-nin 3-dən kiçik olduğu hala baxaq. Yəni A ilə B hələ də 3-dən böyük bərabər olsun. C2 halına baxacağıq, bir də C1 halına baxacağıq. Əgər C2 olarsa, alınacaq solda nə? 2 üstü A üstə gəl, 2 üstü B üstə gəlinsin. 2 üstü 2, 4, 4 üstə 3, 7. Və bu ədədlər 8-ə tam bölünür deyə bu ədəd 7 mod 8 verir. Hansı ki, x kvadrat 7 verənməz, həll yoxdur. C1 olanda 2 üstü A üstə gəl, 2 üstü B üstə gəlinsin. Hansı haldayıq? 5 halındayıq. Bu maraqlı haldır. Burada araşdıra bilərik. Amma yenə də A ilə B 3-dən böyük bərabər olanda 5 mod 8 məsələyə həll vermir. Gözəl. C2, C1 halında AB 3-dən böyük olanda məsələnin həlli yoxdur. Tamam. Onda biz C2 halında B-ni də azaldaq. Üçüncü hal kimi baxaq ki, A təkcə 3-dən böyük bərabərdir. İndi baxaq, məsəl üçün B2 halına. B2 olanda C2 halı var, bir də C1 halı var. Bir də B1 olanda C1 halı var. Bu 3 dənə hala baxacağıq. Daha sonra A-nın kiçik olduğu hala baxacağıq. Çünki B-dən asılı gedirik birinci. 3-dən böyük ola bilməz. Buradan göstərdik. B2 C2 olanda 2 üstü A üstə gəlinsin. Deməli 2 üstü 2 4, 4 4 üstü gəl, 4 üstü gəl 3 elədi 11. 11. Bu da 8-ə tam bölünür. Bu ədəd verəcək neçə? Mod 8-də 3 verəcək. Mod 8. Bu şərti ödəmir. 4 verməli idi ən azından. B2 C1 olanda isə 2 üstü A üstə gəl. 2 üstü 2 4, 4 üstü gəl 2 üstü 1 2 6, 6 üstü gəl 3 9 eləyir. 9 mod 8-də problem yaratmır. 1 qalıq verir. Onda biz bu halı x kvadratına bərabər araşdırsaq, biz burada taparıq ki, nədir? Deməli 2 üstü A üstü gəl 9 bərabərdir x kvadrat, 2 üstü A bərabərdir x çıxılsın 3, x üstü gəlinsin 3.
Və biz bunu həll eləyə bilərik necə? Buna 2 üstü S, buna 2 üstü T deyərik. Çünki hasil 2 üstü A olubdur. Və bunları da tərəf-tərəfə çıxsaq, yəni x üstü 3-dən x çıxışı çıxsaq, alınır nə? 2 üstü T çıxılsın 2 üstü S bərabərdir 3 çıxılsın 3 mənfi 3 6. Tamam. 2 üstü S daha balaca olduğu üçün 2 üstü S vurulsun 2 üstü T çıx S çıxılsın 1 bərabərdir 6 olar. Biz buradan rahatlıqla tapırıq ki S neçədir? Yəni sağ tərəf ancaq 2-yə bölünür, sol tərəf isə 2 üstü S-ə bölünür, S1 tapılar. S1 olanda bu ədəddə 3-ə bərabər olduğundan 2 üstü T çıx 1 bərabər nə olacaq? Çıx 1 bərabərdir 3. Buradan tapılır ki 2 üstü T çıx 1 bərabərdir 4. Və biz buradan T'nin də 3 olduğunu taparıq ki bu ədəd ödənibdir. Deməli T 3-dür, S 1-dir, S 1-dir, T 3-dür. Ədədlərdən biri 2-dir, biri isə 3-dür, 2 üstü 3-dür. 2 üstü 1 ilə 2 üstü 3-ü vuranda buradan A4 tapılır. A4. A4 məsələnin həllini ödəyir. Çünki A4 qoyanda 16 üstü gəl 9, 25 ödəyir. Deməli A4 həllimiz var. A4, B2, C1, yəni 4, 2, 1 həllimiz var. Bu halda maraqlı bir hal idi. Bu həll oldu. Burada həll yox idi. Burada da həll var 4, 2, 1. İndi bu halda baxsaq 2 üstü A, 2 üstü 1 üstü gəl, 2 üstü 1 üstü gəl 3 eləyir 7. Və bu ədəddə 7 mod 8 verir. Məsələn həlli olmur. Всё. Biz bundan da qutardıq ki A 3-dən böyük bərabər olanda 2 dənə hal var idi, baxdıq. Daha sonra son hala baxırsınız. Deməli A 3-dən böyük olanda baxdıq hallara. İndi A2 halına baxmaq lazımdır. Bir də A1 halına. A2 olanda B2, C2, C1 halına baxmaq olar. Və yaxud da B1, C1-ə yenə baxmaq olar. A, B, C-dən böyük bərabər olduğu üçün ancaq bunlara baxmaq olur. Ya da A1 olanda B1, C1-ə baxmaq lazımdır. Və siz bunları yoxlaya bilərsiniz bütün halları. Biz də yoxlaya bilərik ki, çox da problem deyil. 2 üstü 2, 4, 4, 4, 4, 12, 15 eləyir, ödəmir. 2, 2, 4 üstü gəl, 4 üstü gəl, 2 eləyir 10, 10 üstü gəl 3, 13 eləyir, ödəmir. 4, 2 üstü 4, 8 üstü gəl 3, 11 eləyir, ödəmir. Daha sonra A1, B1, C1-ə baxanda isə 2 üstü gəl 2, üstü gəl 2, 6 üstü gəl 3, 9 isə ödəyir. Deməli, bu da başqa bir həldir. 1, 1, 1 həlli. Deməli, bu məsələnin ödəyən hansı ABC üçlükləri var? 4, 2, 1 və 1, 1, 1 məsələn yeganə həlləridir. Gəlin keçək növbəti 4-cü sualımıza. 4-cü sualımızda belə bir sual verilibdir. 30 iştirakçı var. Hər birinin tam 6 dənə dostu var. 30 nəfərin arasından elə üçlük seçilir ki, bu üçlükdə 3 dost bir-birinin hamısı bir-birini tanıyırsa yaxşı və yaxud da heç biri bir-birini tanımırsa, yenə də yaxşı üçlük adlanır. Yəni 3 nəfərin üçü də bir-birini tanısa və yaxud da heç biri tanımasa, belə üçlüklərə yaxşı üçlük deyirik. Bəs deyin, neçə dənə yaxşı üçlük var? Yəni burada nə cür konstruksiya eləyirsiniz, eləyin, yaxşı üçlüklərin sayı deməli dəyişmir. Bu suala yanaşanda real imtahan vaxtı bəli tapa bilməmişdim, vaxtım çatmamışdı, amma çox maraqlı bir taktikası var. Yaxşı üçlükləri saymaq o qədər də faydalı deyil. Deməli, bir çevrə çəkirəm, deyə bir çevrə ətrafındadır. Hər bir adam A1, A2, A3, A30-a qədər olsun. Məsələn, burada bir dənə A7 verəcəm, çünki ehtiyacım olacaq. Bu məsələdə sayma hissəsi biraz çətindir. Yəni, siz yaxşı üçlükləri saymaq istəsəniz, bir təpəni götürüb digərinə birləşdirək, deyək, dostlar birləşdirsək, biz bilmirik ki, məsələn, bunun 6 dostu var, ikincisi də budur. Məsələn, deyək, A14-dür. Biz bilmirik ki, A14 ilə A7 bir-birinə birləşib və yaxud da birləşməyib və yaxud da bunun dostu olmayan bir nöqtə götürsək, onun dostu olmayan neçə dənə ədəd var. Onları tapmaq biraz uzun söhbətdir. Yəni, yaxşıları saymaq olmur. Yaxşıları saya bilmirik. Saya bilmirik. Ən azından çətindir, bunu deyə bilərəm. Bəs yaxşıları saya bilmiriksə, biz neyləyə bilərik? Yarıfinal turlarında məşhur bir taktika var. Ümumi çıx pis eləyə bilərik. Yəni, ümumi halların sayını taparıq və pisləri çıxarıq. Yəni, yaxşı üçlüklərin sayını tapmaq üçün biz bu taktikanı bugün tətbiq eləyəcəyik. Amma ondan qabaq bizə maraqlı bir
faydalı bir qayda lazımdır. Ümumi nədir? Ümumini bilmirik. Pis nədir? Bilmirik. Biz burada rəngləmə edəcəyik. Dost olanları qırmızı ilə, dost olmayanı da yazın bir dəqiqə. Deməli, dost olanları işarətləyirik qırmızı ilə. Buna rəngləmə üsulu deyilir. Dost olmayanları isə mavi ilə işarətləyəcəm. Necə? Məsəl üçün, deyək ki, A1-in 6 dənə dostu var, amma A2 onun dostu deyil. Deməli, A1 ilə A2 arasındakı əlaqə mavi əlaqədir. Məsələn, A3 onun dostu deyil, olsun mavi əlaqə. Əgər A1 A7 ilə dostdursa, onu da edəcəm qırmızı əlaqə. Yəni, qırmızı xətt və qırmızı xətt. Bəs yaxşı, yaxşı üçlüklərə aid nə bilirik? Yaxşı üçbucaqlar, yəni burada yaxşı üçbucaq adlandıra bilərik, çünki rəngləri eyni olsa, yaxşı üçbucaq nəyə deyilir? Yaxşı üçbucaq odur ki, üçbucaq eyni rənglidir. Eyni rəngli. Niyə bu şərt ödəyir? Və bu da yaxşı üçlük adlanır. Həm də yaxşı üçlük adlanır. Səbəbi odur ki, əgər 3 dənə rəngin üçdə eynidirsə, bu deməkdir ki, bu 3 adam ya bir-birlərini tanıyır, dostdular. Əgər üçü də eyni deyilsə, onda deməli bu adamlar üçü də mavidir, dost deyirlər və yenə də bizim məsələdə axtardığımız qaydanı ödəyir. Yəni heç biri bir-birini tanımır, ödəyir mavilər. Hamısı bir-birini tanıyır, ödəyir qırmızılar. Bu yaxşı hallardır və dedik ki, bunu saymaq rahat deyil. Ona görə də biz pis halları sayacağıq. Bəs pis hal nəyə deyilir? Pis hal ona deyilir ki, 2 qırmızı, 1 mavi tərəfi var və yaxud da 2 mavi, 1 qırmızı tərəfi var üçbucağın. Bu cür üçbucaqlar bəli. Yəni 2 dost bir-birini tanıyır, üçüncüsü bir-birlərini tanımır. Belə hallara pis hal deyəcəyik. Buna deyirik pis hal. Bəs bunu necə sayacağıq? Ümumi halları da saymaq olar. Bütün xətləri birləşdirəndə 30 nəfər var. 30 nəfərin yaradıcı üçbucaqların sayı nədir? Ümumi halların sayı 30 nəfər var. 30 nəfər arasındakı yaradıcı üçbucaqların sayı nədir? 30 dənəsindən 3 dənəsini götürməkdir. Yəni 30-un 3-cüsüdür. Bu da edir 4060. Hesablaya bilərsiniz. İndi bəs pis hal necə hesablaya bilərik? Gəlin hər bir təpəyə gələk. Baxın, A1 təpəsinə gəlsəm, mən pis halları hesablamaq üçün, yəni qırmızı çıxan təpələri axtarmaq düzgün deyil də. Çünki ola bilsin ki, bu qırmızılar birləşib və yaxud da birləşməyib. Yəni mən ona görə 2 dənə eyni rəng təpə çıxsa, bu mənim üçün rahatlıq deyil ki, pis halları axtarım. Çünki pis hal olmaya bilər də, bunlar birləşə bilər və burada göründüyü kimi pis hal olmaya bilər. Amma garantiya edə bilərəm ki, sizə, əgər bir A1 təpəsindən, baxın, bu xətt, yəni A1-dən A2 olan mavi xətt və A1-dən A7 olan qırmızı xətt çıxırsa, yəni bir dənə mavi, bir qırmızı çıxırsa, bu olacaq pis hal. Pis hal. Bir mavi, bir qırmızı çıxırsa, 100% olur. Əla. Yəni bunların artıq bir-birinə birləşməsi və yaxud da birləşməməsi mənə maraqlı olmayacaq. Və maraqlı söhbət odur ki, hər bir təpə üçün pis halların sayını tapa bilərik. Məsələn, A1-in 6 dostu var. Deyək ki, dostu olmayanda düşmən olsun da, neyini? 23 düşməni var. Bəs yaxşı. Onda bir mavi və bir qırmızı təpənin çıxdığı halların sayı nə qədərdir? Deməli, 6 dənə qırmızı xətt var. Bu 6 qırmızı xəttdən birini seçirəm. 6 variant. Sonra 23 dənə də qırmızı xəttdən birini seçirəm. Ya mavi xəttdən birini seçirəm. Olur 23 dənə variant. Bax, bunların hamısının birlikdə bütün cütlüklərinin sayı 6/23 olacaq. Yəni, istənilən bir qırmızı və bir mavi cütlüyü seçirəm və bunu 6/23 müxtəlif şəkildə seçirəm. Bu verəcək bizə neçəni? 138 dənə pis üçbucağı verəcək. Garantiya. Və bütün pis üçbucaqları saymamda kömək edir də. Bu 100% əminik ki, bu üçbucaq garanti pis üçbucaqdır. O biriləri yaxşı olar, olmaz, maraqlı deyil. Və mən heç bir pis üçbucağı qaçırmamış olam. Onda bir dənə təpə üçün 138 dənə pis üçbucaq varsa, 30 vurulsun 138 bərabər nəyə? Deməli, 3900 üstünə 240 gələndə eləyir neçə? 4140 dənə pis üçbucaq var.
Amma əgər siz tələsib 4140 hesablasanız, bu məsələnin cavabı səhv olacaq. Çünki deyək ki, A1 təpəsi üçün pis üçbucağı hesabladıq. Necə? A3-ə gedir, bir də A7-yə gedir. Düzdür? Məsələ odur ki, məsələn bu üçbucağı gəlin tamamlayaq. Mavi ilə tamamlayacağam. A1, A3, A7 üçbucağını tamamladım. Bu üçbucaq, yəni A1, A3, A7 üçbucağı 2 dəfə hesablanır. Bir A1 təpəsinə görə. Çünki A3-ə gedir, A7-yə gedir. Bir də A7 təpəsinə görə bu üçbucaq 2 dəfə hesablanır. Çünki A7-dən A1-ə bir qırmızı gedir, bir dənə mavi A3-ə gedir. Amma A3 təpəsi üçün biz bunu hesablamamışıq. Çünki A3 təpəsindən 2 dənə mavi çıxır. Hər ehtimalla ola bilsin ki, bu yaxşı üçbucaq ola bilər və biz bunu hesablamamışıq. Onda deməli, biz 30 dənə təpənin hər biri üçün pis üçbucaqları sayanda, pis üçbucaqlar hər biri 2 dəfə hesablanıb. 2 dəfə hesablananda 4140 dənə pis üçbucaq yaranıbsa, real pis üçbucaqların sayı nə olacaq? 4140 bölünsün 2 alınacaq 2070. Deməli 2070 dənə pis üçbucaq var. Pis üçlük deyək hətta, çünki məsələdə üçlük deyilibdir. Onda yaxşı üçlüklərin sayı nə olacaq? Yaxşı üçlük bərabərdir ümumi çıx pis. Ümumi çıx pis. Mən bu üsula ümumi çıx pis deyirəm əvvəldən, çünki daha belə baya düşüləndi. 4060-dan 2070-i çıxanda cavabımız qalır 1990. Hansı ki axtardığımız cavabdır. Maraqlı sual idi. Bu mənim də imtahanımda qabağıma düşmüşdü, amma təəssüf ki, bunu fikirləşməyə vaxtım çatmamışdı və həlli də o qədər də asan deyil. Belə izah eləmək asan ola bilər, amma ağla gəlməsi çox da rahat bir üsul deyil. Gəlin keçək növbəti və son sualımıza. Son sualımız bu cürdür. Bir PX polinomu verib bu cür. A1, A2, A-ın tam ədədlərdir. Yəni çox ədədimiz tam ədədlərdə təyin olunubdur. En natural ədəd olmaqla deyir isbat edin ki, 2 tam əmsalı sabit olmayan çox ədədin hasili kimi yaza bilmərik PX-i. Sualla bağlı verilməyən bir şey var, onu qeyd edeyim. Bizdə verilməli idi ki, AI, AJ üçün fərqlidir bütün i-lər üçün. Bunu verməli idilər məsələ, amma bunu vermədikləri üçün i fərqli şeylər üçün. Bu olmaq zorundadır. Səbəbi nədir? Əks halda A1, A2, A3 götürüb N3 götürsək, bu məsələnin həlli var. Yəni əslində şərt ödənmir. Çünki sol tərəf x üstü 6 üstü gəl 1 olur. Bu da vuruqlarına ayrılır. X kvadrat plus 1. Yəni kubun cəmi düsturu ilə ayrılır vuruqlarına. Yəni sağ tərəfdəki ifadə doğru olmazdı. N3, A1, A2, A3 0 alı üçün. Bu da 0 olmalıdır. Yəni ona görə biz məsələni qeyd edəcəyik. AI, AJ-lərin hamısı bir-birindən fərqli olduğu hal üçün. Belə olan halda sol tərəf, yəni PX deyək ki, vuruqlarına ayrıla bilir. QX vurulsun bir KX kimi. Biz burada QX və KX haqqında maraqlı məlumatlar tapa bilərik. Birincisi, istənilən AI üçün QAI vurulsun KAI nəyə bərabərdir? 1-ə. Çünki X-in yerinə A1, A2, A-ın hansısa bir A-ini qoyanda bu ifadə 1 olur. Sağdakı ifadə QA-yı vur KA-yı 1 olur. İndi bunlar tam əmsallı nədir? 2 tam əmsallı olmayan sabitdir. Bunlar deyək tam əmsallı çox ədədlərdir. 2 tam əmsallı çox ədədinin hansısa qiymətin bir-birinə vuranda 1 alınırsa, deməli bu çox ədədlər ya 1-dir ikisi də, ya da ikisi də mənfi 1-dir. Yəni biz buradan nəticə tapırıq ki, QA-i həmişə nəyə bərabərdir? KA-yə. O da plus minus 1 ola bilər. Deməli, bir çox ədli üçün, yəni QA-i üçün, hansısa bir dənəsi üçün, bunun alabiləcəyi 2 qiymət var. Bütün i-lər üçün ya 1, ya mənfi 1. Amma mən sizə ispat edəcəm ki, QA-i ya hamısını 1 almalıdır qiymətlərin, ya da hamısını mənfi 1. İspat edək. Lemma deyək. Lemma QA-i bərabərdir 1 və ya mənfi 1 bütün i-lər üçün. Əks halda isbatı, əks halda deyək ki, QA-i bərabərdir 1 olsun. Bir dənə də başqa kökü var. QAJ bərabərdir mənfi 1 olsun. Belə bir variant mümkündür. Deməli, bu variant nə deməkdir? Bu polinomun şəklini çəksək, bu
bu polinomun şəklini çəksəniz, mən teoremi demirəm, sadəcə isbat edəcəm. Bir çoxhədli kəsilməz funksiyadır. Kəsilməz funksiyadır o deməkdir ki, yəni bunun arasında qırılma yoxdur da, yəni davamlı belə elə getməlidir. Məsələn, bu AI qiymətində, bir dənə AI qiymətində 1 qiymətini alıbdı. 1 bu nöqtəni. Bir dənə də AJ qiymətində -1 qiymətini alıbdı. Bu da bura gəlib düz gəlir. Və bu çoxhədlinin şəklini çəkəndə çoxhədli kəsilməz olduğu üçün köklərdən biri 1, kök deyəndə daha sonra aldığı qiymətlərdən biri 1, digəri -1 olanda məcburdur ki, kəsilməzliyin qaydasına görə bu nətərsə bu formada getsin. Yəni biz buradan çoxhədlinin kökünün olduğunun isbatını veririk. Əgər biri 1, biri -1-dirsə, kəsilməzlik qaydasına görə 1 ilə -1 arasında 0 ola biləcək bir bu nöqtə var. Yəni var. Kök var deyə bilirik. Onda belə çıxır ki, elə bir C var ki, QC bərabərdir 0. Amma bu doğru deyil. Çünki əgər kökü olsa funksiyanın, deməli belə çıxır ki, QC 0 ola biləcək şəkildə bir dənə C var. X-in yerinə C qoyanda, X-ə C qoyanda bu ifadə 0-a bərabər olur. Amma Px polinomunun kökü ola bilməz. Çünki bu 0-dan böyük bir ədəddir. Bu isə 1-dir. Yəni sol tərəfdəki ifadə 1-dən böyük bərabərdir. 1-dən böyük bərabər müsbət olan ədədin 0 ola biləcək qiymət yoxdur. Yəni biz buradan isbat edirik ki, QI-lər hamısı 1 və yaxud da -1 olmalıdır. Çünki ikisindən hərəsindən bir dənə olanda biz onun kökünü tapırıq və bu da məsələmizə ziddir. Tamam. Onda belə çıxır ki, QI-lərin hamısı 1-dir. Məsələn, QI-lərin hamısı 1 olanda buradan KI-lər də 1 çıxır da, düzdürmü? Çünki biz dedik ki, istənilən QI üçün KI də ona bərabər olmalı ki, eyni ədədi bir-birinə vuranda 1 alınır. Və yaxud da ikinci hal odur ki, -1-dir, bu da -1-dir. İndi buradan biz maraqlı bir söhbət taparıq. Bunun kökü haqqında, yəni bunun dərəcəsi haqqında bir məlumat tapacağıq. Deməli, məlumatımız nədir? Deyək ki, bu AI-lərin sayı, QI-ni ödəyən AI-lərin sayı nədir? A1. Əslində, bütün i-lər üçün ödərsə, A1, A2, AN üçün QI 1-dir də, düzdürmü? Aha, biz bilirik ki, A1, A2, AN fərqlidir bir-birindən. Fərqli olmayanda problem yaranır. Fərqli olanda belə çıxır ki, indi biz bir dənə Tx polinomu təyin eləsək, Tx bərabərdir Qx çıxılsın 1. Burada taparsınız ki, bu A1, A2, AN-i burada yerinə qoyanda x-in yerinə bu ifadə 0 olur. Yəni belə çıxır ki, Tx-in kökləri olur A1, A2, AN. Yəni Tx bərabərdir x çıx A1, x çıx A2, x çıxılsın AN olar. Gözəl. Belə çıxır ki, onda Qx tapırıq. Bu daxı Qx çıx 1-ə bərabərdir. Deməli, biz buradan tapırıq ki, Qx nədir? Qx bərabərdir x çıx A1, x çıx A2, üstü gəl 1-ə kimi. AN üstü gəl 1. A1, A2, AN bir-birindən fərqlidir. Biz tapdıq ki, Qx həm də n-ci dərəcəli, yəni dərəcəsi n-dir. Niyə burada c yoxdur? Çünki baş əmsalımız, məsələn, başında da 1-dir. Məsələn, x-in x üstü 2-nin baş əmsalı 1-dir. Onda məcburdur ki, burada Qx-in də baş əmsalı 1 olsun, Kx-in də baş əmsalı 1 olsun. Yəni, buradakı işarə 1 olacaq. -1 də ola bilər. O biraz maraqlı söhbətdir. Ona fikirləşmək olur. Yəni, -1 ola bilər və yaxud da müsbət 1 ola bilər. Amma hər ikisində eynidir. Siz bir dənə c qoyaq. Qalsın c. C qoyaq, amma c plus minus 1-dir. Yəni, belə bir şeydir. İndi bu bizim Qx-imizdir. Oxşar məntiqlə biz Kx-i də tapırıq. Yəni, Kx də oxşar məntiqlə çıxacaq nə? Hansısa bir c vurulsun x çıx A1, x çıx A2, x çıx AN üstü gəl 1. Axı, bu ifadəni biz bayaqdan görürük. Bu ifadə, məsələn, buna tx demişdik elə. Tx desək daha yaxşı olar. Və yaxud tx deməyək. Buna bir fx deyək. Və bu fx biz fx-i bayaqdan görürük də. Bu fx nədir? Elə bu içəridəki ifadəyə bərabərdir. Deməli, biz bu fx-i əvəz eləsək, solda alınacaq px, daha sonra soldakı ifadə f x-in kvadratı üstü gəl 1-dir. Sağdakı ifadə qx vur kx-i
Bunu da yaza bilərik. C vur fx üstü gəl 1. C vur fx üstü gəl 1. İkisi də eyni çıxdı. Əslində baxanda bir növ ikisi də eyni çıxır. Gözəl. Və C ilə C-nin hasili də yəni 1 olduğu halda baxa bilərik, mənfi 1 olduğu halda baxa bilərik. Bunu aça bilərik. Burada C vur C, yəni C mənfi 1, müsbət 1 olduğu hallarda da baxa bilərik istəsəniz. Məsələn, C1 halına baxaq. Deyək, C1 halına baxaq. Burada alınacaq fx kvadrat üstü gəl 2fx üstü gəl 1. Fx kvadratlar gedir. 1'lər gedir. 2fx bərabər 0 çıxır. Hansı ki ziddiyyətdir, sabit funksiya çıxır fx. Ziddiyyətdir. Oxşar məntiqlə mənfi 1 üçün də eyni problemi tapa bilərsiniz. Bəs yaxşı, ikinci hal nədir? Bu birinci hal QA-lər hamısı 1-ə bərabərdir. İ'lər üçün. İndi QA-lərin hamısı mənfi 1-ə bərabər olsa, məsələn, burada gəlin yer açaq. QA-lər hamısı mənfi 1-ə bərabər olsa, məcbur ki, KA-lər də hamısı mənfi 1-ə bərabər olsun. Onda bu polinomları tapacağıq nə formasında? C vurulsun x çıx A1-dən x çıx A-nə qədər çıxılsın 1 versiyası şəklində. Yəni buna da yenə yerinə qoysaq, oxşar məntiqlə tapacağıq ki, nədir? Fx ilə yenə işarətləsək, fx kvadrat üstü gəl 1 bərabərdir. C vurulsun fx. Bu səfər plus 1 yox, minus 1 alınır. Çıx 1. Bir də cfx çıx 1 alınır. Hansı ki, yenə də ziddiyyəti tapa bilərik. C1 alına elə belə baxaq. F x kvadrat çıx 2fx üstü gəl 1. Yenə də eyni məntiqlə fx-in 0 olduğu tapılır. Bu da bir ziddiyyətdir. Ümid edirəm unutduğum bir yer yoxdur. Yəni qx-in n dərəcəli olduğu çıxır. Daha çox dərəcəsi olmur. Səbəbi də odur ki, bütün qi-lər üçün QAI KAI-yə bərabərdir. İkisi də müsbətdir və yaxud da ikisi də mənfidir. Yəni bunun nəticələrin kökü olsa, eyni məntiqlə. Bunun da o cür bölənləri, yəni bölən ifadələri olacaq. Yəni bu formada yazıla bildikləri üçün. TX formasında yazıla bildikləri üçün. Maraqlı sual idi. Ümid edirəm boşluq olmaz. Əgər boşluq olsa, kommentariyada yaza bilərsiniz. Mən bunu çalışaram düzəltməyə. Oldu. Təşəkkürlər qulaq asdığınız üçün. Gələn bölümdə görüşərik.